Bitirmeyen var burada edebiyattan. Ben bitirmedim. Mağdur oldu değil mi? Biz de 5'ten yetti kaldık. Çok mağduruz. 5 yetti kaldık. Timari. 5 yetti kaldık. Yani siz programı bitirmişsiniz ha. Burada hansı meselelere toxunmaq lazımdır? Bak Azərbaycan dilindən bayaq dedik. Köhnədən dəyişilən qaydalar var, hal məsələsi filan. Ədəbiyyatdan dəyişilən məsələlər isə, o yəqin artıq əzbər biləcəksiniz. Nağılların, övrlərinin sayı dəyişilməsi filan. Və burada bir məsələni çox adam qarışdırır. Bir var epik növ, lirik növ, bir var nəsir, nəzm. Əgər əsər nəzmlə yazılıbsa, deməli bu əsər lirik növdədir. Düz deyirəm. Məsələn, poema var. Yəni, epik növün əsas göstəricisi onun nəsrlə və yaxud nəzmlə yazılması deyil. Təhkiyə olması məsələsidir. Bir də təsvir olması məsələsidir. Bax, buna da xüsusi diqqət yetirin. Əvvəl belə öyrəniriz də, lirikdə, lirikdə təsvirlə tərənnüm var, epikdə isə təhkiyə var. Amma hər ikisində təsvir var. Bəli, hər ikisində təsvir var. Doğrudur. Bu bir məsələ. Sonra, əgər əsər, lirik əsərdirsə, orada heç bir süjet elementə rast gəlmək olmaz. Düzdür. Düz məktəbində Bəli, keçdiklərimiz içərisində ilk odur. Cavidi niyə götürək ki? Əvvəl Cavidi idi deyə. Əvvəl şəhər unudun da, əvvəl nə yazılıb, yazılıb. Çünki hansı dövrdə, əvvəl zəmanədə şikayət vurgulanmırdı. Sözü vurgulanmırdı. Bir sujetin ilk olduğu. Mən ona görə dedim ki, keçdiklərimizin içərisində ilk odur. Heç o sual da elə düşməz ki, ilk Axundzadə yazılır. İlklər yığışır məntiqi olaraq, yəni düzgün olaraq. Sonra, növbəti bir məsələ. Belə suallar tez-tez düşür. Məsələn, anamın kitabı əsərində təhkiyə aparıcıdır. Düzdür? Anamın kitabı əsərində Sujet olsa da, yəni ilk baxışdan demeyin ki, ha, əhvalat danışılır, yəqin təhkiyə. Orada bizə əhvalatı danışmırlar, göstərirlər. Mənim bir dəsi var, sujetli lirika ilə bağlı bir dəsi alıyorum. Sirlər xəzinəsindəki o hekayətləri, sujetli lirika nümayəsi götürür. Çünki Sirlər xəzinəsi vahid süjet xətti olmasa da, hər bir hekayənin özünün süjet xətti var. Süjet xətti var. Ona görə o elə epik növ kimi götürür. Bəli, epik növ gedir. Sadəcə vahid süjet xətti kimi getmir. Bu belə. Mənim bir də ki, 5-ci sinif kitabında görmüşdür, yazmışdır bədii təsvir vasitələrinə, təşbih, epitet, metafor, mübaliğəni yazmışdır. Mübaliğəni yazılır. Onun səhv yazılır. Bəli, o elə bir şey yoxdur. O ifadədir. O elə bir şey yoxdur. Yəni, düşünmüyün ki, kitab, o səhvən elə gedir. Bu belə. Sonra. Mənim bəs Nizaminin digər əsərləri. Poemaları. Poemaları. Hamısı epikdir. Bəli, çünki o konkret sujetlərdir. Bəs fərqli mənki sınavda da bir sual salmışdım ha. O dördündən yalnız birinə aid olan məsələsi. Nizami Gəncəvi, siz gördünüz o sualı? Mən bir əsasını, mən Molla Pənə Vagif deyirəm. Arada da Vagif deyirəm. Mən bir əsasını, mən bir əsasını, mən bir əsasını, mən variantlar var idi ki, dövrə görə. Bir də dirik epikçə yazılmışdı ki, Türkiyədə təhsil aldığını dirik. Bəli. Cavab yolunda. İki variant arasında qaldı. Bu haram sualdır? İbn Sina. Bu sual çox da belə tam sual deyil. Bəli, tam sual. Çünki türkçə yazmır birincisi, Azərbaycanca yazılır. İçərisində türk sözlərindən söz istifadə edir. Bunun da müxtəlif səbəbləri var. İstanbul Üniversitesində təhsil almasıdır. Digəri isə... 1964 Türkçülük olan Türkçülük olan Üniversitesi Turancılıq. Türkçə yazılırsa ona görə. Sovet dövründə yox. Mənim görə Türkçə yazılırsa Türkçülük da yazılırsa Türkçülük bir fərqi var. Yəni, o təhsili ilə bağlıydısə əgər, Peyğəmbər də yazandı, ömrü boyu təsirdə qalandı da alibəsindir. Yox, ömrü boyu yox, təsirdə yazılır. Yox, əgər fərq var. Bir aralıqda yazılır. Yəni, yazılır, birbirlər kəşin təsiri. Yaxşı, keçək. Sırf sual standart. O ikisi də olmalıdır. Bəli, o... Sizə suallar verirlər. Sualları mən sizə vermək istəyirdim əslində, siz məni qabaqladınız, bəli. Deməli, bax, belə bir sual qoyaq da, elə bayaqki mövzumuzu bitirmək üçün.
Şeirlə, nəzmlə yazılan yanılmacılar hansı növdədir? Necə ki, atalar sözü, necə ki, yanılmacılar. Siz mənə elə bir janr deyə bilərsinizmi? Onu iki ədəb, iki vəzində düşünmək olsun. İki vəzində? Həm hecada var, həm arzu var. Aşıq Ələskərdə müxəmməz hecada vəzində. Bəli, bəli. İndi, bax, burada mən bir şey də vurgulamaq istəyirəm. Yəni də sınaqda belə bir şey toxunur. Məsələn, deyək ki, neylərdin ilahi? Hansı bəhirdədir? İlahi. Qəzəli əruz vəznindədir. Bəli. Əruz vəznində sözünə ehtiyac yoxdur. Burada əruz vəznindədir sözünə niyə ehtiyac yoxdur? Çünki qəzəl vəznindədir. Bəli. Burada leksik norma pozulur. Leksik norma pozulur. Bax, dünənki belə deyilmiş. Əruz vəznini götürsək, həzəc qoysaq ora, əruz vəznində də ehtiyac yaranmayacaq. Bəli, bəli. Mənim artıq ifadənin işləməsi onda leksik normanı pozulur, hətta düz olsa belə o ifadə. Hal-hazırda bu cümlədə leksik normanı pozulub. Nəyə görə? Əruz vəzindədir sözünü burada işlətmək bizə heç nə vermir. Onsuz da, əgər bu qəzəldirsə və yaxud da həzir bəhrindədirsə, biləcək ki, bu onsuz da əruz vəzindədir. Yəni bu tip. Belə bir termin demişdi ya, taxtologiya məsələsi. Yəni odur. Hə, həmin məsələ. Bu söz, bəli. Sözün artıq yerə işlənərək dili ağırlaşdırmasıdır. Heç bir məlumat vermir bizə əlavə olaraq. Taftologiya sözün mənasız təkrarı. Bu, bu da bəli. Məcbur deyil eyni söz iki dəfə təkrar olsun. Hündür göydələnlər tipli. Bəli, bəli. O keçən bir cəmləsə. Kiçik meydançalar. Hündür göydələnlər tiplidir bu. Bu düzdür. Biraz ağ beyaz köpüklər. Ay sağ ol, ağ beyaz köpüklər. Bu biraz sırf bizim ixtisasımızın inteqrasiyasına aid bir nümunə oldu. Yəni sizin bu Azərbaycan dili sualını tapmağınız üçün ədəbiyyat biliyinizdə tələb olunur. Amma, heç kim deyə bilməz ki, axı bu Azərbaycan dili sualıdır, mən niyə bunu bilməliyəm? Çünki sizin ixtisasınızda olan ikisi də var, bunu bilməlisiniz də, yəni hər kəs bilməlidir. Məlim, keçən dəfə ki, MİQ-in sınağına əsasən bayaq toxunduğumuz məsələ, onda biz deyə bilərim ki, ağı lirik növdə olsa da nəsrdən və nəzmdən yazılır. Necə ki, biz yanıtmaca ona aid edirik. Yəni, kitabda bu məsələyə toxunulmuyor. Amma sınaqdan bu nəticəni çıxartır. Məntiqi var da, yəni hər bir şey ağı hər zaman şeirlə deyilmir. Bəli, həm hər hansı bir insana xas xüsusiyyət nəsr şəklində deyilə bilir. Doğrudur. Çünki ağda hər kəs deyil. Yəni onlar hamısı nəsrdə. Və orada improvizasiya varsa, onsuz da deməli nəsrdə ola bilər. Bəli. Çünki vacib deyil improvizasiya. Amma bayası da yoxdur improvizasiya. Bu ağını bayatıdan fərqləndirən xüsusiyyət olaraq ağının nəsrlə yazıla bilməsini götürə bilərik. Nəzrlə yazıla bilməsini götürə bilərik. Çünki o bayraq ortasında olur. Bu da həmin benim diagramımda. Ortasında. İmprovizasiya etmək. O fərqlidir. Hansına aid deyilmək. Hər ikisini aid deyilmək. İmprovizasiya onu dastanlarla birləşdirə bilər. Nəyi? Ağının improvizasiya olma xüsusiyyəti onu dastanla birləşdirə bilər. Dastanla necə məsələn improvizasiya edəsən? Yəni biz bilirik də məsələn. Aşıq yazısında demişik də. Yəni aşıq məqamında improvizasiya bəli, qoşma gələnlər deyilir. Yəni, bu xüsusiyyət olar bilər. Bunu ortaq dəhət kimi götürmək olar. İndi, bax, elə söz açılmışkən, Venn diaqramının iki dənə formasına toxunmaq istəyirəm. Bunlardan biri ənənəvi Venn diaqramıdır, biri qeyri-ənənəvi, son vaxtlarda düşən tipdir. Məsələn, tutaq ki, iki dənə əsər deyək, onları qarşılaşdırmaq olsun da. Siz verin nümunəni. Müsibət və Fəxrəddin. Bir dənə əsər deyək. Məncə, İbrahim Xəlil Kimyagərinə Müsyö Jordanın. Müsyö Jordanın aldanmış kəvakibi müqayisə edir. Müsyö Jordan aldanmış kəvakib. Məsələn, Müsyö Jordan... Neyim? Çox səsində olur. Bunları Müsyö Jordan əsərində yazıram ki, cəhalət tənqid olunur. Xeyr, aşağıya yazılmaz. Bəli, ən tipik səhv budur. Baxırsan ki, tənqid olunur, deməli düzdür. Əslində, yanlışdır. Bu yazılmalıdır ortaq xüsusiyyətdə. Və yaxud da, Aldanmış Kəvakib əsərində yazırıq ki, şah obrazına rast gəlinir. Məsələn, şahda. Şahlar... Yox, yox, yox. Adı çək. Yoxdur. Adı çək.
orada şah, onun şah olması anlamına gəlmir. Adında şah sözü var. Deməli, yazıram ki, aldanmış kəlakədə şah obrazına rast gəlir. Düzdür, yerində yazılır da. Ortaq xüsusiyyət, bir dənə düz, bir dənə səhv fikirləşək görürüm ortaq xüsusiyyətə. Ha, bir daha ortak hususiyet seçeyim. Mən ortak hususiyetim var. Esas kahramanlar hiç vaxt yüzüze gəlmir. Esas kahramanlar, bəli, çok güzel, çok güzel. Şah Abbas var, Şah Yusuf Seyyar. Yüzüze gəlmirlər. Orada da yüzüze gəlmirlər. Yazdıq, yüzüze gəlmirlər. İndi elə bir şey yazın ki, tutaq ki, test səhv edin. Yaxşı, yazın. Elə bayıncı kimi deyək ki, hər ikisində təhkiyə əsasdır. Hə, ədəbi növ, mən elə onu yazırdım. Hər ikisi eyni ədəbi növlərdir. Xeyr. Biri dramatik deyil, biri isə epistemik. Bax, bunun mahiyyəti budur. Bu tipdə, yenə dediyim kimi, biraz yeni tip kimi görünür. Amma çox asandır ha. Yəni, bir dənə sualı buna görə itilməyin ki, burada nə soruşulur, görəsən? Mənim hər ikisində təhkil əsası dedikdə hə. Düzdür. Yox. Yox. Çünki qram məsəlidirsə, onun üçün... Göstərmədi ona görə. Bəli. Bir dənə belə bir Venn diagramı quraq. İki dənə başqa sərdiyək. Burada fərqli cəhətdə seçilməyir. Fərqli cəhətlər, bax bunun üzərində. Aşağıda fərqlidir. Bax, bunlar ortaq xüsusiyyətlərdir. Bunlar hər birinə. İndi bunu burada eləyək. Qafqaz müsəlmanların xitab bir də... Əkinci. Əkinci. Qafqaz müsəlmanları. Ortaya yazaq. Hə, bəhir yazsam, gəl belə edək. Biri xəfifdədir. Səhvləri seçəkdir. Bəhir, səhv. Biri həzərdədir. Eyni. Sonra, müraciət. Buraya yazıram ki, müraciət var. Bəli. Əs-salam. Əs-salam, ey əhali Qafqaz. Müraciət var da. Sizin də var, ortada yazmaq. Bəli, ən azından bir dənə təmsal bəs edir. Deməli, müraciəti bura yazmaq səhvdir. Baxmayaq, ikinci şeyində müraciət var. Bunu yazdıq, yəni tutaq ki, səhvləri seçirik də. Bir, üç, səhv çıxdı. Bir dənə Qafqaz müsəlmanlara tərəfə bir şey yazaq. Bədii problemin həlli göstərilir. Bədii problemin həlli göstərilir. Bəs, əkincidə göstərilirmi? Yox, yox, yox. Sadəcə olaraq danılır. Sadəcə, əkinci əsərində tərənnüm varmı? Satir. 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 Tərənnüm yalnız müsbət şeylər üçün ola bilər. Doğrudur mu? Neylər bir qaydalar tərənnüm? Neylər bir qaydalar? O da satir. O da satir. Bəli, ictimai olub. İctimaiyyədə də olmayan, amma yenə də tərənnüm var. Bəli, bəli, bəli. Satirik əsərlərdə tərənnüm olmayan. Amma yox, müəllim, biz fikrimiz niyə ziddəşdik? Tərənnüm sırf müsbət hisslərin ifadəsidir. Bəli. Bu ifadə də var. Amma yox, ictimai olanda biz yenə tərənnüm deyə bilirik. İctimai şeirlərdə tərənnüm olur, nəyə görə? Yox, mən bir şey demək istəyirəm. Səttar xanın şeiri ictimai motivli, mövzulu ola bilər. Amma bu o demək deyil ki, orada onu tərənnüm edir də həqiqətən. Ona da ona qarşı müsbət hisslərini ifadə eləyir, nə bilim? Bəli. Yəni bu deməkdir ki, tərənnüm ancaq elə aşiqə, məşuqə və təbiətə olur. Təkcə sevgi məsələsi deyil. Bəli, mənfi olanda belə o tərənnüm hesab olunurdu, satir olmadan. Mənfi olanda yox. Satir olmadan, ictimai xarakterlidirsə. Yəni, o deyil ki, gələk kimisə nəyəsə qəhrəmalıdır. İctimai o demək deyil ki, orada mənfi nəsə olmalıdır. İctimai... Bəlkə ola bilir də, mənim, ola bilmir. Elə bir ehtimal yoxdur. Mənfi varsa deməli, onda satirə var da. Bəli, bəli. Mənfi olacaq deməli, satirik bir ruh var orada. Mənfi olacaq demək istəyir ki, yəni ictimai əsərin içində başqa yəni şeylər mənfi tərəfini deyir. Amma məsələn, Səttar xanı sırf tərənnüm edir. Onu demək istəyir yəqin ki. Mən bir dəfə bu sualı soruşmuşdum ona görə, yəni indi daha aydın oldu ki, əgər ictimaidirsə, mənfilik varsa, onda o, biz onu sırf satirə götürürük də, yəni başqa cür... Ola bilər ki, satirə deyil, satirik ruhdadır. Belə bir əsərlər var. Yenə tərənnüm yoxdur. Yenə də tərənnüm olmayacaq orada, bəli. Sonra, bir də növbəti məsələ, bu Qafqaz müsəlmanlarında bir məsələ var orada. Çox adamın qarışdırdığı, deyir, hər vilayətdə var 5-10 kəsəbə. Kəsəbə yəni kəsəbə. Zəhmətkeş, zəhmətkeş. Çox deyil, amma deyil, mənim onu zəhmətkeş həşimci. Mənim çox kəsib götürür. Deyil, onu kəsib götürə bilər. Bəzən elə yanlış anlaşılmalar olur. Məsələn, bax, bu sözümüz qalsın, burada qayıdacaq. 11-ci sinifin kitabının arxasında, ədəbiyyat kitabında yazılır ki, dağdaşda doğulmuş dəli ceyran həmil olmaz. Həmil sözünün mənasının hamilə formasıdır arxada. Təbiət qanunlarını zidd edir.
zidddir, niye olmaz? Bəli, bəli. Yəni o kitabda nəsə yazılıbsa, deməli, səhv ola bilməz anlamında deyil. Yox, maddi suala salmışlar, eməli, mən onu demək istəyirəm. Tamam, dərsin yazsınız. O kəsəbə sözü var, kəsəbə sözün biz zəhmətkeş, bir də kasıb mənası var, amma şehirdə zəhmətkeş mənası var. Bəli, kəsəbə sözünün hər iki mənası var. Fleksiyasından da gördüyünüz kimi, kırsıbı. Bəs zəhmətkeş sözü ilə əlaqəsi necədir bu samitlərin? Onu kim izah eləyər? Kırsıbının zəhmətkeş ilə əlaqəsi odur ki, kəsb etmək, nəsə qazanmaq, nəsə əldirəmək, çalışaraq. İndi, burada bu sözün kasıblar yox, zəhmətkeşlər mənasında olduğunu biz ikinci müsradan görə bilirik. Necə ikinci müsradan? Çünki deyir ki, Allahın 5-10 zəhmətkeş var. Yox, ondan qabaq hələ. Hər vilayətdə var 5-10 kəsiblərə 50 min seyyidü axının sələmə. Deyir ki, yəni 5-10 nəfər. Yəni o 5-10 nəfər olaraq bizlər yiyir. Bəli, zəhmət